Ki Burak Hanım, deyirəm, nə yaxşı oldu. Demək ki, Fəridin maşallah belə kostyumda verilişimizə gəlməyi, ondan sonra qızımızın maşallah bir gündən sonra elə bir ki, nətər deyərlər, qızım üzü gülür, ay Allah. Çox yaxşı, Fərid ömründə birinci dəfədə kostyum geyinir, ay bala. Durma. İlk dəfədir, həyatında birinci dəfədir ki, dur əqə, qoy tamaşaçılar baxsınlar. Gözləri yaşarsın adamın az qala ki. Allah haqqı. Neçə yaşın var Fərid? 29 yaşı var, ilk dəfə kostyum geyinir. Bəli, bəli. Allah qoysa toyluq kostyumu da alacaqlar. İnşallah. Hansı firmaydı? Kübra. Aaa, Kübra xanımlardır. Kübar. Kübra yox, Kübar, Kübar. Kübar, ol olsun canım benim, Kübar. Laf yaxşı. Sağ olsunlar, var olsunlar, könül kızım da sağ olsun. Allah qoysa inşallah özünü sentyabra qədər nə tərəf aracaqsan, bu imtihandan çıxdın oğlum. Elə bir səni bir okula qoyuruq, biz gedirik. Elciz müəllim, nə desə? İnşallah, canım. Kübra xanım, bir də mən buradan bu səhifədə, TikTok səhifəsində bəzi insanlar, hansı ki bu yetim oğlanı, anası, atası, heç kim olmayan, yaxını sahibi olmayan bir oğlan və Aysel qızımız, bizim balamız, gözəl Aysel, onun da əngəli var, bilirsiniz, ikinci qrup əlildir. Bu insanlara paxıllıq edib, ağzını əyib, artıq əsir söylər yazanım, Allah bəlasını versin. Qadın səhərəcən yatmayıb, anası ağlayıb, uşağın qızın üçün ayağı belə, nə bilim, üzü belə, bunun üçün, Fərid üçün artıq əsli sözlər yazırsınız. O xəbər portallarının paylaşdığı xəbərlərə Allah bəlanızı versin. O, bax, Fəridin yaşadıqlarını siz yaşayasınız. Ki siz pis sözlər yazırsınız ha bu uşağa. Nə olar, insandır. Mənə də deyirsiniz ki, Elgizin başı qaçıbdır, götürüb bunun kimi deyir, səviyyəsiz adamı deyir, efirə çıxardı. Başa düşmədi, bu xalq verilişidir. Biz burada heç kimə fərq qoymuruq. Əzizləri, yetim uşaqdır, yiyəsiz uşaqdır. Siz nə istəyirsiniz tərifdən? Nə olar, bir dəfə deyib ki, hə də, yiyəsi yox idi, sahibi yox idi, uşaq gedib indi barda nəsə bir kəlmə söz işlətmişdi. İşlətdi, hə nə olsun? Nə olar? Ay, yaxşı işlətdi. O sözün üstündə siz təhqir edirsiniz, qızı təhqir edirsiniz, ayıb deyilmi? Allah bilsin sizin üçün. A, biz nə qədər əsəbləşmişəm, nə qədər içimizdən murdar, tərbiyəsiz, ondan sonra özünü tanımayan insanlar var. Əksinə siz sevinin ki, bir oğlan yiyəsiz, anasız, atasız, onun bilərək qabağını stəkanla çay gətirib qoyanı yoxdur. O uşaq neçə vaxtı isti xörək görmür. Və belə bir insana sahib çıxmaq nə qədər xoşdur, Allaha nə qədər xoş gələr. Qızın özü. Niyə siz bunlara paxıllıq edirsiniz, niyə xoşbəxtlik arzulamırsınız? Ay, Allah bəlanızı versin. Ömrünü gör necə hiddətlətmişəm ki mən. Heç vaxt mən bu şəkildə danışmamışam. Yanım tökülürəm ki, oxuyuram bəzi şeyləri. Qadın deyir səhərə qədər şəkərim qalır. Qadın deyir səhərəcə yata bilməmişəm, şəkərim qalır. Əgər müsəlman olan kəs bilməlidir ki, heç kim heç kimi qınamamalıdır. Bəli. Qınaq eləmək çox günahdır. Qınaq eləməyin, heç kimə paxıllıq eləməyin. Allah Taala sizin də yolunuzu açar. Əlbəttə. Ürəyiniz təmiz olsun. Amin. Gördüyünüz bir adama həmişə mübarək deyin. Belə şeyə ancaq Allah xoşbaxt eləsin. Təbii ki, sevinmək lazımdır. Əgər bu adam indi evində isti çörəyi olsa, isti xörəyi olsa, kimə sənin xörəyi soyacaq.